Bu dedi ki, təzə-təzə gedəndə belədiyə cəmdə o ki, deyir, Allah eləməmiş, Allah eləməmiş, qulaqlara qoruşum. Dedi ki, Aram bəysə, qaynanamla, amma Allah eləməmiş. Dedi, bilirsiniz nə deyəcəm? Deyəcəm ki, mən gəlmişəm sarı geyim sallanım, gəlməmişəm köhnə geyim allanım, mən gəlmişəm pudralanım nazlanım, gəlməmişəm ev süpürüm tozlanım, mən gəlmişəm konfetiyim xıttadım, gəlməmişəm gecə gündüz qaynanamı bizim evdən bıttadım. Dedin demədin. İndi boynundan atır da, siz ona fikir verməyin, boynundan atır. Əlbəttə ki, bunlar hamısı bir zarafatdır. Mən istəyirəm bizim qız anamız, gözəl adətlərimiz var, onları həyata keçirdək, daha sonra söhbətlərimizi davam edəcək. Qız anası zəhmət olmasa keçsin digər tərəfdən. Bizim gözəl adətimiz var ki, gəlinimizin, bəyimizin başı üzərində bismillah deyərək çörək kəsilməlidir. Bu bizim qədim adətlərdən biri olub. Çörək nədir? Çörək əlbəttə ki, ruzi bərəkətdir. Yəni, gəlinimiz getdiyi ocağa bu ruzi bərəkət gətirsin. Buyurun, amma çalışın, qız anası, tən ortadan çörəyi bölün. Tən ortadan olsun, ha. Bəyimizin, gəlinimizin başı üzərindən bölək. Bismillah deyərək, Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Getdiyi ocağa gəlinimiz bol ruzi bərəkət aparsın inşallah. Mən belə görürəm, az istəsin, siz tərəfə düşdü, amma gördüm ki, çox istəsin, sizə göndərdi. Amma bir yana baxanda yaxşı ki, çox istəsin, sizə düşür. İndi gəlsin qız anamız, keçsin bir tərəfə. Adətimiz var. İndi bilirsiniz burada nə olacaq? Bilirsiniz nə olacaq? İndi siz keçin oturun. Hə, bax, indi bu məclisdə gəlinlə qaynalar arasında ilk ittifaqı mən salacam, çaxlaşmalı. Bax, tutursan çörəyin bir ucundan 2.50. Yarı tərəfdən də siz tutursunuz, çörəyi qartışacaqsınız. Görək çox hissəsində kim aparacaq. Tut, 5 tut, 2.50. Dartış, dartış, ay, vay, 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 çox hissəsini afardı qaynana, afardı qaynana, niyə belə edirsən, ağız, niyə belə edirsən, deyəsən, yəqin mənasını bilmirdi, bilsəydi, hamısını dartıb qofardardı, mənası bilirdin nə idi? Hə, mən dedim də bilmir mənasını, mənası Vüsalın gələn qazancı idi, çoxu getdi qaynanıya, gəlin, ayranın üzvü olsun. Duz sökək, duzlu olsun. Bəyimiz, gəlinimiz, inşallah gələn il bu vaxtı oğullu, qızlı olsun inşallah. Amin, bir alqışlarınız gəlsin. Pınanı çəkirik. Hə, gəlinimizin əlinə çəkirik. Aç gəlin əlinə, indi pınanı çəkirik. Soruş görəlim, gəlin nə istəyir? Nə istəyirsən? Nə istəyirsən? Gəlinimiz şirini istəyir, ə qaynana? Açılmır gəlinimizin əli. Qızıl gətirim qaynanası onun üçün. Ay mübarəkdir, gəlinimizin qınası. Açırsan, açmırsan. Açır, yox, artıq açdı gəlinimizin. Gəlinimizin əlinə xınasını çəkək. Çox mübarəkdir, gözəl gəlinimizin xınası. Allah təala xoşbəxt eləsin bu iki dəl cəmanı. Amin. Bəyimizin əlini, bəyimizin dəri açılmır. Bəyimizin dəri açılmır. Aha, sizin işimiz yaman çətindir. Bəy də, gördünüz, bəy də dedi ki, gəlin açmırsa mən də açmıram. Gördün, deyinirsiniz. Hə, artıq bəyimiz də əlini açır. Alqışlar, alqışlarınız gəlsin. Və bəyimizin, gəlinimizin əllərini əlcəklərə salacaq. Qırmızı əlcəklərə salacaq. We'll be right back.
şey. Oğlanın adamı yok. Aparmağa gelmiş. Tam öyle değil. Süfresi buldu Guda. Yedik doyunca Guda. Bak işte. Kızın elinden aldı. Bak işte. Abla doyunca Guda. Bu kız evine sataştı değil mi? Aga inana, aga inana. Bak işte. Navat noğul kaynana. Bak işte. Vüsalı aldık elinden. Bak işte. Çatta patta kaynana. Bak işte. Pencerenin milleri, bak işte, açır kızıl gülleri, bak işte, oğlanı yoldan eyle, bak işte, kızın şirin dilleri, bak işte. Kırmızı başmağın yakışıdır, bak işte, divardan açmağın yakışıdır, bak işte, oturmadan ne çıkar, bak işte, bunun gibi koşulup kaçmak yakışıdır. Annesini bir tanesini kor görmesin lan. Annesini bir tanesini kor görmesin lan. Aşkın aşkın baş sponsoru ise Azerçay çaydı. Azerçay bu xeyir işinde, bu xına yaxdığında çay servisini öz üzerine götürüp sadece olarak hanımlar o yiyiblər, içiblər. İndi oynamağa daha çok üstünlük verdikleri için çay dəmləyəmək, heç kəs gedib çay dəmləmir. Ona göre bu xına yaxdı çay dəmləməyəcək. Verəcək gəlin öz evində, öz yeni evində çaylardan dəmləyəcək. Salınan bəh-bəh deyib içəcək. İşte Azerçay doğma çay. Kuların hadi
teşekkürümü bildiririm.